Əksər ölkələrdə yoluxma səviyyəsi aşağı düşüb. 9-cu Qlobal Bakı Forumu çərçivəsində Qlobal Səhiyyənin İdarə Edilməsi adlı paneldə çıxış edən Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus belə deyib. BMT-nin sabiq baş katibi Pan Gimun isə bildirib ki, vaksinlər bəzi ölkələr üçün əl çatan deyil. Azərbaycanın Səhiyyə Naziri Teymur Musayev də vaksinlərin paylanılmasında millətçilik faktorunu yol verilməsi adlandırıb. Covid-19 pandemiyası artıq başa çatmaq üzrədir. 9-cu Qlobal Bakı Forumu çərçivəsində keçirilən Qlobal Səhiyyənin İdarə Edilməsi mövzusunda paneldə Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus belə deyib. Direktor ölkələri Dünya Səhiyyə Təşkilatına maliyyə dəstəyini artırmağa çağırıb. Dünya səhiyyə sisteminin gücləndirilməsi vacibdir və təşkilat bununla bağlı tövsiyələrini verib. Dayanıqlı səhiyyə xidmətlərinin göstərilməsi lazımdır. Dünya Səhiyyə Təşkilatının sahədə kifayət qədər potensialı var və ölkələrdə şəbəkəsinin yaradılmasını vacib sayırıq. Bu sahədə Dünya Səhiyyə Təşkilatına dövlətlərin maliyyə vəsaitləri ayırması vacibdir. Bu maliyyə vəsaitləri ilə bağlı bir fond yaradıla və bu fond Dünya Səhiyyə Təşkilatının strukturuna daxil ola bilər. Büdcənin 50% artırılması barədə qərar qəbul etmişik. BMT-nin sabiq baş katibi Pan Gimun paneldə video müraciətində bildirib ki, pandemiya əleyhinə vaksinlər gəlirlərin səviyyəsindən asılı olmayaraq bütün ölkələr üçün əl çatan olmalıdır. Xüsusən Afrika qitəsinə diqqət yönəldilməlidir. Biz ictimai səhiyyəyə diqqətimizi yönəltməliyik. Dünya Səhiyyə Təşkilatı tərəfindən qlobal səhiyyənin idarə edilməsi ölkələr qarşısında duran problemlərin aradan qaldırılması üçün vacibdir. Problemlərin həllini tapmaq üçün innovasiya yönümlü fikirlərin irəli sürülməsi mühümdür. 2030-cu il dayanıqlı inkişaf məqsədlərinə nail olunması üçün Bakı Qlobal Forumu kimi tədbirlərin keçirilməsi yaxşı haldır. Covid pandemiyasını tam aradan qaldırmaqla 2030-cu il dayanıqlı inkişaf məqsədlərinə nail ola bilərik. Latviyanın sabiq prezidenti Valdis Zatlers Dünya Səhiyyə Təşkilatını çox vacib qurum adlandırıb. Hər bir regionun Dünya Səhiyyə Təşkilatına ehtiyac duyduğunu qeyd edib. Bununla bağlı siyasətçilər bir araya gələrək vahid qərar qəbul etməlidirlər. Biz antivaksin təbliğatını unutmalı deyilik. Deyirdilər ki, vaksinlər sınaqdan keçirilməyib. Biz davamlı olaraq əhali ilə danışmalıyıq. Əks halda növbəti pandemiyaya hazır olmayacağıq və nəticədə məğlub olacağıq. Hər bir ölkənin ümumdaxil məhsuluna görə Dünya Səhiyyə Təşkilatına üzvlük haqqını artırmaq lazımdır. Səhiyyə Naziri Teymur Musayev deyib ki, Azərbaycanın pandemiya ilə mübarizə təcrübəsini beynəlxalq qurumlar maraqla qarşıladı. Pandemiya dövründə gördük ki, yeni tibbi peşəkarlara ehtiyac duyulur. Rəqəmsallaşma ən yüksək səviyyədə təşkil edilməlidir. Səhiyyə Naziri vaksin millətçiliyini yol verilməz adlandırıb. Pandemiya zamanı vaksinlərlə bağlı mediada saxta məlumatlar yayılıb. Bu məlumatlarla mübarizə vacibdir. Medianın elmi baxımdan təsdiqini tapmamış məlumatlar yaymaq hüququ yoxdur. Biz bununla mübarizə yolunu tapmalıyıq. Digər tərəfdən hökumətlərin ümumi platforması da yaradılmalıdır ki, hər hansı ölkənin hökuməti bu sahədə çevik, düzgün qərar verə bilsin. Dünyada səhiyyə sisteminə böyük və düzgün istiqamətdə sərmayələrin yatırılması zamanı çatıb. Vəsaitlərin, resursların azlığı, vaksinlərin kommersiya əsasında satışı qarşımızda duran təhdidlərdir. Bu təhdidlərlə xüsusən gəliri aşağı olan ölkələr üzləşir. Səhiyyə Naziri tibb sahəsində investisiyalara maraq artırmağa çağırıb. Onun sözlərinə görə, vəsaitlərin, resursların azlığı, vaksinlərin kommersiya əsasında satışı qarşıda duran təhdidlərdir. Bu təhdidlə xüsusən gəliri aşağı olan ölkələr üzləşir.